Hər vaxtınız xeyir. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasında mən Bəxtiyar Zamanovam bu gün dünyaya baxışda izləyəcəksiniz. Paul Villanın zaminə buraxılması haqqında müraciəti rədd edilib. Taliban Qətərdə ABŞ-la sülh danışıqları keçirir. Los Angeles müəllimləri daha yüksək məvacib və daha kiçik siniflər tələb edir. Rusiya məhkəməsi casusluqda ittiham edilən Amerika vətəndaşını zaminə buraxmamaq haqqında qərar verib. ABŞ və İngiltərə vətəndaşlığına malik və ABŞ-ın sabiq dəniz piyadası olan Paul Villian, Rusiya Federasiyasının təhlükəsizlik xidmətinin bildirdiyinə görə casusluq ittihamı ilə dekabrın 28-i həbs edilib. Onun konkret olaraq nədə təqsirləndirildiyi barədə məlumat verilməyib. Paul Villanın ailəsi onun günahsız olduğunu deyir. 48 yaşlı Paul Villanın çərşənbə axşamı Moskva məhkəməsi qarşısına çıxaraq məhkəmə prosesi davam etdiyi müddətdə həbsdən azad edilməsini tələb edib. Lakin hakim onun müraciətini rədd edib. Məhkəmə binasının qarşısında Paul Villanın rusiyalı vəkili Vladimir Zerebenkov məhkəmə prosesinin konstruktiv keçirildiyini təsvir edib və bildirib ki, Paula ona qarşı irəli sürülən ittihamları rədd etmək imkanı verilib. Zerebenkov bildirib ki, Paul Villianın məxfi informasiya qəbul etdiyi barədə xəbəri olmayıb. Paula dövlət sirri hesab edilən məxfi məlumat olan Thumb Drive gəlib. Paul isə əslində bir nəfərdən qeyri-məxfi məlumat gözləyirdi. Bu, mədəniyyətlə əlaqədar məlumatlar idi. Müqəddəs Pavel kilsəsinə səyahətlə əlaqədar idi, deyə Paul Villianın vəkili bildirib. Rusiyanın Paul Villianın qarşılığında Kremlin agenti hesab edilən və Amerikada mühafizəkar siyasi hərəkata təsir göstərməkdə təqsirli bilinən rusiyalı Maria Butina'nın azad edilməsi ilə bağlı fərziyyələr irəli sürülüb. Butina ABŞ-da xarici agent kimi fəaliyyət göstərməkdə təqsirli bilinib. Kreml, Paul Villanın mümkün məhbus mübadiləsi məqsədi ilə saxlanıldığı fikrinin doğru olmadığını bildirib. Əfqanistan Talibanı Qətərdə ABŞ-la sülh danışıqlarının keçirildiyini bildirib. ABŞ-ın nümayəndə heyətinin başçısı, BMT-nin Əfqanistan üzrə xüsusi nümayəndəsi Zalmay Xəlilzad son aylar Qətərdə bir sıra danışıqlarda Amerikanı təmsil edib. Müzakirələr Pakistanın baş naziri İmran Xanın Qətər liderliyi ilə görüş üçün Dohaya getdiyi bir vaxtda təsadüf edir. Diplomatik mənbələrin bildirdiyinə görə Xan səfəri zamanı Talibanla təmasda ola bilər. Danışıqlar başlamazdan əvvəl Əfqanistanda Taliban yaraqlılarının hərbi bazaya hücumu nəticəsində təhlükəsizlik qüvvələrinin 100-dən çox üzvü öldürülüb. Talibanın hücumlarına son qoyulması üçün son aylar diplomatik səylər gücləndirilib. Diplomatik mənbələr bildirib ki, Qətər danışıqları zamanı Abu Dhabidə mübadilə edilən təkliflər yekunlaşdırılmalıdır. Suriyada intiharçı bomba hücumçusu ABŞ konvoyu və müttəfiq Kürd qüvvələrini hədəf alıb. Bu, son bir həftədə ABŞ hərbi qüvvələrinə qarşı ikinci hücumdur. Britaniyada qərargahlanan Suriya İnsan Haqları Müşahidə Qrupunun bildirdiyinə görə, bazar ertəsi Hassakey vilayətinin Şaddadeh şəhəri yaxınlığında törədilən partlayış zamanı 5 nəfər ölüb. ABŞ hərbi qüvvələrinin sözcüsü General Sean Ryan Birləşmiş Ştatların başçılıq etdiyi koalisiya qüvvələri arasında xəsarət alanların olmadığını bildirib. Bazar ertəsi intiharçı hücum Suriyanın şimalında Mənbir şəhərində ABŞ hərbi qüvvələrinin 2 üzvü və Amerikanın 2 mülki vətəndaşı daxil olmaqla 19 nəfərin ölümünə səbəb olan intiharçı hücumundan bir neçə gün sonraya təsadüf edir. Prezident Donald Trump keçən ay İslam dövləti qrupunun məğlub edildiyinə görə ABŞ ordusunun Suriyadan çıxarılmasına çağırıb. Şagirdlərin sayına görə Amerikanın ikinci ən böyük məktəb rayonunda çalışan müəllimlərin 6 gündür ki, davam etdirdikləri tətildə müsbət irəliləyişin olduğu bildirilir. Los Angeles-da 30 min məktəb müəllimi 14 yanvar tarixindən etibarən daha yüksək məvacib, daha kiçik sinif və daha çox yardımçı heyət tələbi ilə tətil həyata keçirib. Biz uşaqlarımız üçün və daha ədalətli əmək müqaviləsi əldə etmək üçün buradayıq. Bizim dövlət məktəblərimiz uzun müddət müdafiəsiz qalıb. Ona görə də biz ayağa qalxıb. Uşaqlarımızın adından narazılığımızı ifadə edirik, deyə müəllim Michael Denman bildirib. Bizim ştatımız dünyanın 5-ci ən böyük iqtisadiyyatıdır və biz daha yaxşı məktəblərə sahib ola bilmirik.
Bu rüsvayçılıqdır. İnanıram ki, müəllimlər hər bir dəstəyə layiqdir deyə valideyn Baget Zilç düşünür. Həmkarlar İttifaqı liderləri deyib ki, hər iki tərəf razıq əldə etdiyi halda belə müəllimlər cümə axşamı açılacaq məktəblərdə dərsə qatıla bilməyəcəklər. Belə ki, bunun üçün əldə edilən razılıq Həmkarlar İttifaqı üzvləri tərəfindən ratifikasiya edilməlidir. Los Angeles-ın məktəblərində 600 minə yaxın şagird təhsil alır. Yunanistan parlamenti Afinada ölkənin Makedoniya ilə münasibətlərini normallaşdıracaq razılığa qarşı zorakı etirazlardan sonra həmin razılığı müzakirə edir. Parlament rəsmiləri razılıqla bağlı cümə axşamına səs vermə təyin edib. Bu razılıq Makedoniyanın adını dəyişməyə və Yunanistanı Makedoniyanın NATO və Avropa İttifaqına daxil olmasına qarşı etirazlarına son qoymağa çağırır. Yunanlar razılıqla bağlı fərqli düşüncələrə sahibdirlər. Razılıq əsasında Makedoniyanın yeni adı Şimali Makedoniya Respublikası olacaq. Bəsdir. Bu hökumət xalqın istəyinə məhəl qoymayaraq qərar verir. Professorlar, konstitusiya üzrə ekspertlər bu razılığın Yunanistanın əleyhinə olduğunu və bizim deyil, Skopje-nin maraqlarını təbliğ etdiyini söyləyir. Bu halda onlar razılıq üzərində səs vermə keçə bilməz. Amma onlar bunu güclə etmək istəyir deyə bir etirazçı bildirib. Bəzi Yunanlılar deyir ki, yeni ad Yunanistan kimliyini və mədəni irsini mənimsəmək cəhdini əks etdirir. Razılıq Yunanistan başnaziri Alexis Tsiprasın parlamentdəki 4 illik koalisiyasını itirməsinə gətirib çıxarıb. Belə ki, onun millətçi müttəfiqləri razılığa etiraz olaraq koalisiyadan çıxıb. Yaşanan çaxnaşmadan sonra Tsipras çərşənbə günü parlamentdə keçirilən etimad səs verməsində qalib çıxıb. Mühüm xəbər verir, reportajlarımızı, habelə bloqlarımızı Amerikanın səsinin web səhifəsində izləyə bilərsiniz. Ünvanımız www.amerikanansesi.org-dur. Vaşinqtondan Amerikanın səsinin televiziya studiyasından sizə sağollaşıram. Salamat qalın.